Ermənistandan alınan mina xəritələri baş verə biləcək çoxsaylı bədbəxt hadisələrin, heç kəsin sığortalanmadığı mina faciələrinin qarşısını almış oldu. 10 gün öncə baş vermiş bu tipli faciələrindən birində 2 jurnalist olmaqla 3 mülki vətəndaşımızı itirdik. Minaya düşən heyətdən özünün ifadəsilə desək, ilahi möcüzə nəticəsində sağ qalan Şöhrət Cəfərov hadisənin bəzi yeni detallarını ATV Xəbərlə bölüşüb. Şöhrət Cəfərov Kəlbəcərin Yanşaq Zallar, Yanşaq Binə kəndlərində media nümayəndələrinə bələdçilik etmək üçün icra hakimiyyətinin digər əməkdaşları ilə birgə Kəlbəcərə ezam olunub. Özünün qeyd etdiyi kimi sanki nə isə baş verəcəyini öncədən hiss edib. Hətta masasının üzərinə ayrılıq məzmunlu şeir də yazıbmış. İyun ayının 4-də səhər saat 5-də Gəncədən yola düşürlər. Çəkiliş qrupunun rəhbəri ilə danışaraq Qamışlıda görüşməyi planlaşdırırlar. Emin gəldi, avtobusuna gəldilər, hərbi avtobusuna, KAMAZ markalı. Biz orada məsləhətləşdik ki, maşınları qoyaq burada, bu KAMAZ-la gedək. Mən, Sirac, Məhərrəm, bir də Arif avtobus hissəsinə mindik. Kamil müəllim, Emin bəy, bir də sürücü, yəni kabinkada oturdular, yola düşdük. Şöhrət Cəfərovun sözlərinə görə yolda yeni tanış olduğu media nümayəndələri ilə danışır. Arada füsunkar təbiət mənzərələrini telefonu ilə qeyd alırmış. Onlar kənd ərazisinə çatdıqda möhkəm gürültü səsi ətrafı bürüyür. O an minaya düşdüklərini anlayır. Heç cür, yəni ağla sığmır ki, maşının bu şəkilə salan bu partlayış mənə heç nə eləməz. Heç nə eləməsin deyəndə niyə deyirəm heç nə eləməsin? Çünki oradakı o vəziyyətə görə mənə heç nə olmamışdı. Yəni müxtəlif yaralar, çapıqlar, yanıqlar, zədələr var, əziklər var, o heç. Amma o zərbənin və o vəziyyətin, o mənzərənin qabağında heç nə olmuş kimi hesab edirəm özünü. Orada mən əslində bilmirdim, mənə nəsə olub olmuyub. Müsahibimiz həmin gün əynində olan gödəkçəsini göstərir. 10 gündür ki, yaşadıqlarının təsirindən ayıla bilməyən Şöhrət Cəfərov sağ qalmasını ilahi möcüzə adlandırır. Mən çıxan vaxtı da kabinkadakılar, yəni Kamil müəllimdən Eminin düşdüyünü gördüm. Mən arxadan səslədim. Kamili çağırdım, Kamil mənə cavab verdi, dedi, mən sağam, mən çıxardım. Şöhrət Cəfərovun indi bərpa prosesi keçir. Deyil, yaşadığım dəhşətli hadisə gözlərimi yuman kimi zehnimdə yenidən canlanır. Onun hazırda yeganə arzusu sağaldıqdan sonra yenidən xidmətini davam etmək üçün doğma Kəlbəcərə qayıtmaqdır. Mədinə Niknəcat, Rüfət Bayramov, Heydər Məmmədov, ATV Xəbər.